Həməşə o istəyirdi ki, torpaqları azad eləsin. Əskərliyin çəkdi, gəldi. Elə orada nə isə görmüşdü. Həməşə deyirdi ki, mən elə bil orada müddətdən artıq işləməyə getmək istəyirəm. Çalışdı, çox çalışdı. Axır ki, o tutkanı tutdu, getdi ora. O da ora elə bil atıcı kimi də texnika üzərə elə bil getmişdi. 6 ay ilə 1 il elə işlədi. Sonra getdi özü kursa getdi. Getdi keçdi. Kəşfiyyatçı oldu. Kəşfiyyatçı da var ki, indi onu taytuşları, iş yoldaşları, yəni bizə o qədər söhbət eləmirdi də mən nətər olmuşam. İndi eşidirik, çox gözəldir, kəşfiyyatçı olub. Asim qəhrəmancasına döyüşdü. Döyüşdə mənim yanımda oldu, döyüşdə bir yerdə olduq. Qəhrəmancasına döyüşdü. Axırıncı telefon zəngi oldu. Axırıncı telefon zəngində dayısı ilə danışırdı. Dayısı ilə danışanda mən də oradan dedim ki, məndən də salam de. Denən ki, hər şey yaxşıdır, narahat olmasınlar bizdən, elə-elə də dedi. O günü girdiyi əməliyyat var idi. Girdiyi o əməliyyata, o əməliyyatda Asimi özü dediyi kimi. Yəni, o özünə deyirdi ki, məni nə snayper vura bilər, nə avtomat vura bilər. Yəni, mən onlara can vermərəm. Asimi tank vurdu.